Herkese salam. Bu videoda Dimen sınavlar toplusundan üçüncü sınavın, mövzu sınavının izahını verəcəm modelləşdirməyə aid. Birinci sualda verilib ki, qonşuluq siyahısına əsasən qrafın tillərinin sayını müəyyənləşdirin. Buna əsasən qraf qursaq, tillərin sayını da tapa bilərik. Burada verilib ki, A təpəsi A, B, D və C təpələrinə qonşudur. Yəni ki, A təpəsindən özünə yol var. Bu ilgək olduğunu göstərir. B-yə yol var, D-yə yol var və C-yə yol var. Daha sonra B-dən A-ya yol varsa, artıq bu iki tərəfli yol olduğunu göstərir. Yəni əlaqəli qrafdır. Ona görə də burada yəni yazmırıq da, qövs çəkmirik artıq. İki tərəfli yol var. B-dən A-ya, bir də C-yə yol var. C-yə də çəkirik. C-dən eyni zamanda A-ya yol var, B-yə yol var, bir də əlavə olaraq D-yə yol var. D-dən də A-ya və C-yə yollar çəkilib. Burada artıq bir də C-dən özünə də yol var, hə. C-dən özünə də yol olduğu üçün burada da bir dənə ilgək çəkirik. Tilləri saysaq, 2 dənə ilgək, 2 bu, 3, 4, 5, 6, 7 dənə deməli burada til var. 1-ə olur B bəndi. İkincidə deyir ki, A təpəsindən C təpəsinə, Y təpəsindən keçməklə gedən yolların sayını tapın. Burada artıq Y-dən keçməyən, belə deyək, tillərin üstündən xətt çəkəcəyik. Baxırıq ki, C, D tili gəlib Y-dən heç cürə keçməyəcək. Çünki bu til artıq belə gedir və G-yə gəlir. Yəni D-dan fikir versə Y-yə yol yoxdur. Ona görə bu til bizə lazım deyil. Sonra Y-dən keçməyən başqa tilləri axtarırıq. Baxırıq ki, burada B, G tili. Bu da keçmir Y-dən. Ona görə bir sözlə Y-yə gələn tilləri saxlayırıq. Bir də Y-dən çıxan tilləri saxlayırıq. Baxıram ki, B-dən gələn bu til də gəlib Y-dən keçəcək. Bu da gəlir Y-yə və Y-dən çıxan tillər də qalıb. Ona görə qalanlarını saxlayırıq. Və bundan sonrasını bildiyimiz qaydada, hansı ki, birinci təpədən çıxan tillərin üstünə bir-bir yazmaqla başlayırıq. B təpəsinə bir til gəldiyi üçün bir til də çıxır. Sonra C-yə gələn tillərin üstündəki ədədləri toplayırıq. 2 gəlibsə 2 çıxır. Y-yə gələn tillərin üstündəki ədədləri toplayıb 3 alırıq. 3 gəlirsə hər tərəfə də Y-dən 3 çıxır. 3 dənə til çıxır, üçünə də 3 yazırıq. D-yə 3 gəlirsə, hər tərəfə 3 çıxır. 3 plus 3, bu 6. 6, 3, 9, o da 3, 12. Deməli, 2 olur B bəndi. Sonra üçüncü sualda verib ki, 1, 3, 5 rəqəmlərindən təşkil olunmuş bütün 3 rəqəmli ədədlər ağac modeli ilə ifadə olunarsa, bu modelin sonuncu səviyyəsində olan təpələrin sayını müəyyənləşdirin. Sonuncu səviyyə, yəni yarpaqları ifadə edir ki, axırıncı yarpaqlar neçədən alınır. Belə ki, əgər 3 rəqəmli ədəd yaradıramsa, birinci rəqəm tutaq ki, 1-dir 3 rəqəmli ədədin ilk rəqəmi. Əgər ilk rəqəm 1-dirsə, mən ikinci rəqəm kimi ya 3 yaza bilərəm, ya da 5 yaza bilərəm. Çünki deyir ki, 1 və 3 rəqəmləri təkrarlanmamalıdır. Yəni, mən artıq burada 1 götürə bilmərəm ikinci rəqəm kimi. 1, 3 götürmüşəmsə, üçüncü rəqəm kimi ancaq 5 götürə bilərəm. Çünki 3 götürsəm təkrar olacaq, 1 götürsəm yenə təkrarlanma olacaq. 1, 5 götürsəm, ya deməli burada 5 yaza bilərəm, ya da 3 yaza bilərəm. Çünki 155 olar, bir də 153 olar. Bu da doğrudur. Təkrar deməli yazmadım. 135, deməli 155 ya da 153. Deməli, burada neçə dənə yarpaq alınır? 3 dənə. 1 ilə başlayan 3 dənədir. Sonra keçirəm 3 ilə başlayan. Əgər ədədin ilk rəqəmi 3-dürsə, 310 ya da 350 ilə davam edə bilərəm. Yenə də 3 rəqəmi təkrarlanmamalıdır deyə artıq 3-ü istifadə edə bilmirəm. 315 yaza bilərəm ki, təkrarlama olmasın, amma 355 və yaxud da 351 yazmaq olar. Burada da 3 dənə yarpaq oldu. 3, 3, bu 6. Bir də 5 ilə başlayana baxıram. Əgər ədəd 5 ilə başlayırsa, burada ikinci rəqəm kimi 1 də götürmək olar, 3 də, 5 də.
Çünki bizə şərtdə verməyib ki, 5 təkrarlana bilməz. Ona görə 5-i istifadə etmək olar ikinci rəqəm kimi. 510 ya 5 yaza bilərəm, ya 510 deməli 3 yaza bilərəm. Çünki 1 təkrarlanmamalıdır deyə artıq 1-i istifadə etmək olmaz. 535 yazmaq olar, ya da 531 yazmaq olar. Təkrarlanma olmasın deyə. 551 yazmaq olar, 550 3 də yazmaq olar, 555 də. Baxırıq ki, burada neçə yarpaq var? 1, 2, 3, 4, 5, 6, 7 dənə də yarpaq buradadır. Deməli 7, o da 6. Alırıq 13. Olur C bəndə. Sonra növbəti sualda verilib ki, verilmiş qraf modelinin qonşuluq siyahısını tapın. Qonşuluq siyahısı bilirik ki, hansı təpədən o birlərə yol varsa, onların adları qeyd olunur. Baxırıq ki, A təpəsindən burada yol var B-yə, sonra Y-yə və S-yə. Və salam, başqa heç bir təpəyə yol yoxdur. Ona görə bəzi variantları baxaq, əgər alınırsa çıxarıq. Baxırıq ki, A-dan B-yə, S-yə və Y-yə yol var. Hamısında verilib bütün variantlarda. Onda keçirəm digər təpəyə. B-dən yol var deməli A-ya, sonra S-yə, D-yə və Y-yə. Deməli, bir dənə F-ə yol yoxdur. Əgər elə bir variant varsa, çıxarıq. Burada da hamısını verib. A, S, D, yox. Deməli, burada bir dənəsini çıxmaq olacaq. Çünki D bəndində A, S, D, Y olmalıdır. S-ni verməyib, yəni. Əksikdir deyə onu çıxdıq. Başqa digərləri hələ ki qalıb. Yəni, bu qayda ilə davam edirik. Sonra baxırıq ki, S-dən yol var. Deməli, A-ya, B-yə, D-yə, bir də F-ə yol var. A, B, D, F. A, B, D, F. Məsəl üçün, hansını çıxacaq? A, B, D, F. Hələ ki, heç birini. A, B, D, F hər birində var. Sonra D-yə baxsaq, deməli, S-yə yol var, B-yə yol var, bir də Y-yə yol var. S, B, Y. S, B, Y. Bunu çıxırıq artıq. Çünki burada A-nı da verib. Burada da yenə A-nı verib. Ancaq S, B, Y-yə yol var. Qalır bir dənə A ilə B variantı. Baxaq görə Y-dən nə yol var? Y-dən B-yə yol var. A-ya yol var. Deməli, D-yə yol var, bir də F-ə yol var. A, B, D, F. Ancaq B variantında A-nı verməyib. Halbuki Y-dən A-ya da yol var. Onu qeyd eləməyiblər. Onda B-ni də çıxsaq, bir dənə A variantı qalır. Bu formada tapırıq. Sonra verib ki, verilmiş qonşuluq matrisinə uyğun qrafı müəyyənləşdirin. Qraf isə deməli bu hissədə verib. Baxırıq. Deməli A-dan yol var B-yə, D-yə. Onsuz da hamısı əlaqəli qraflardır. Yəni yönəldilmiş qraf heç birində verməyib. Amma belə də baxanda görmək olur. Əgər baş diaqonala nəzərən simmetriya varsa, deməli bu əlaqəli qrafın qonşuluq matrisidir. A-dan B-yə yol var, D-yə yol var. Deməli A-dan yalnız B-yə və D-yə axtaracağıq, yox. B-yə və D-yə. Əgər çıxa biliriksə, hər hansı variantı çıxarıq. A-dan yalnızca B-yə və D-yə yol çəkilməlidir. Məsəl üçün, bunu çıxıram, çünki B-yə çəkilməyib, daha doğrusu D-yə çəkilməyib yol, əksinə F-ə çəkilib. Bunu da çıxıram, A-dan F-ə yol çəkilib. Hələ ilk başdan, yəni 2 variantı çıxdıq. Sonra baxırıq ki, B-dən A-ya, S-yə, D-yə və F-ə yol var. A-ya, S-yə, B-dən A-ya, S-yə, D-yə və F-ə yol var. Deməli, A-ya, S-yə, D-yə və F-ə. A-ya, S-yə, D-yə, F-ə. Hələ ki, bunlar qalır. A-ya, S-yə, amma D-yə yol çəkilməyib. Yəni, burada artıq D-ni nəzərə almayıb. Ona görə bunu da çıxdıq. Sonra baxırıq növbətinə S-dən. S-dən B-yə yol var, bir də Y-yə yol var. S-dən B-yə yol var, bir də Y-yə yol var. B-yə yol var, amma bu D-yə çəkib. Ona görə B-ni də çıxıram. Onda 5-də olur A bəndi. Sonra 6-ya baxsaq, 6-da verilib ki, A-dan F-ə təpələrdən ibarət bir qraf verilib bu hissədən.
Və bu qrafın çəki matrisində təpələr 1-dən 6-ya qədər rəqəmlərlə yəni işarələnib. Qrafdakı hansı təpənin hansı rəqəmlə ifadə olunduğu əvvəlcədən məlum deyil. Biz bunu təyin edərək A təpəsinə Y-yə gedən ən qısa yolun uzunluğunu tapmalıyıq. Yəni bu hərflər bu rəqəmlərə uyğundur. Məsələn deyirəm, bu A-dır, bu B-dir, bu C-dir. Biz bu rəqəmlərin hərflərlə uyğunluğunu tapdıqdan sonra A və Y arasında deməli nə istəyir? A və Y təpəsi arasında ən qısa yolun uzunluğunu tapmalıyıq. Deməli qeyd eləyək onda. Burada baxıram ki, əvvəlcə qrafda bu ev təpəsi tək dayanıb. Ya ən çox til çıxan təpəyə baxırıq, ya da ən az. Çünki onun vasitəsilə daha tez tapmaq olur. Ev təpəsindən baxıram ki, ancaq bircə təpəyə yol var. Amma qalan təpələrdən ən azı 2-3 til çıxır. Bircə dənə ev təpəsidir ki, bircə yol gedir. Baxıram ki, bu cədvəldə, yəni hansı təpədən o birlərə bircə yol gedir. Bu da 4 təpəsinə uyğun gəlir ki, 4-dən ancaq 5-ə yol var. Deməli, onda 4 burada uyğun gəlir F-ə. Yəni bircə dənə yol çıxır. Və 4-dən 5-ə yol getdiyinə görə F-dən də C-yə yol gəlir axı. Deməli burada 5 də uyğun olur C-yə. Bu təpəni tez tapa bildik. Daha sonra baxıram ki, C-dən 4 dənə yol çıxır digər təpələrə. Belə bir dənə də təpə var ki, A təpəsidir. Və qalan təpələrin heç birindən 4 yol getmir. Bir dənə A-dır, bir dənə C-dir ki, 4 yol gedir. 4 dənə til çıxan təpənin birini tapmışamsa, deməli digəri qalır, o da A təpəsi. Və baxıram ki, 3 təpəsindən digər təpələrə 4 dənə yol gedir. Deməli 3 də burada yəni uyğun olur A təpəsinə. Bunu tapdıqdan sonra artıq baxıram ki, deməli burada Y təpəsi qalır, B qalır, bir də D qalır. D-dən 3 yol çıxır digər təpələrə. Y və B-dən isə 2 yol. Onda D-ni də buradan tapmaq asandır. Baxıram ki, cədvəldə hansı təpədən 3 yol çıxır? 1 təpəsindən. Deməli, 1 də uyğun gəlir D-ya. Və burada həm A-dan Y-yə yol var, həm də B-yə yol var. Amma C-dən isə Y-yə yol var, ancaq B-yə yol yoxdur. Və yaxud D-yə əsasən də tapmaq olar. D-dən B-yə yol var, amma Y-yə yol yoxdur. Bu formada Y ilə B-ni tapmaq olar. Baxıram ki, 2-dən 2 təpəsindən 3-ə yol var. 3 də biz qeyd elədik ki, deməli uyğun gəlir A-ya. Burada da qeyd eləyək. 4 uyğun gəlir F-ə, 5 də C-yə. Deməli 1-dən 3-ə yol var. Yəni D-dən A-ya yol var, bəli. Daha sonra C-yə yol var, 5-ə. Deməli, bir dənə 6 qalır da. 6 da onda belə çıxır ki, B-yə uyğundur. Əgər 6 B-dirsə, onda bir dənə 2 də Y-yə qalır. Biz A və Y təpələrini tapdıq. Artıq bilirik ki, Y 2-dir. A da deməli 3-dür. Bizə indi deyir ki, A və Y təpələri arasında ən qısa yolun uzunluğunu tap. Bunu tapmaq üçün burada qeyd eləyirəm. Baxıram ki, deməli, D-dən A-ya yol nə qədərdir? D-dən deməli A-ya yol 6-dır. Bu üstündə belə rəqəmlərlə yazacağam. D-dən C-yə yol 5-ə yol, yəni 4-dür. D-dən C-yə yazıram 4. D-dən B-yə 6-dır. Bu formada yazıb ən qısa yolu tapacağam. Hətta digərlərini də işarə eləyək. Deməli, bu D oldu, 2Y oldu. Sonra Y-dən deməli A-ya yolun uzunluğu 25-dir. Daha sonra Y-dən C-yə yolun uzunluğu 12-dir. Sonra A-dan deməli D-yə qeyd eləmişik. A-dan Y-yə qeyd etmişik. A-dan C-yə 15-dir. Daha sonra A-dan B-yə isə 10-dur. Qalır burada C-dən F təpələri arasında yol. C-dən də F-ə olur 20. Bizə soruşur ki, A ilə Y arasında ən qısa yol hansı olar? Baxıram ki, birbaşa yol 25-dir. Bəlkə 25-dən də qısa yol tapmaq olar. Burada baxırıq ki, deməli, ən qısa A-dan çıxan yol 6-dır. Düzdür, 15 də var, 10 da var. Amma ən qısa yol çıxan hələ ki 6-dır. Ona görə 6-nı götürürəm. 6-nı götürsəm, təbii ki, Y-yə getməyim üçün bu yolu seçməliyəm və 4 də balaca ədəd olduğu üçün götürürəm.
6, 4, 10. Üstünə də bu 12-ni gəlsəm y-yə gedib çıxıram. Baxıram ki, elə 22 alınır. Və 22-dən də qısa yol 20-dir. 20 də belə baxanda heç cürə alınmaz buradan. Çünki yəni 10-dan əgər gəlsəm, 10-un üstünə 6, 16, hələ üstünə 4, 20 eləyir. Yəni y-yə gedib çıxanda daha böyük ədəd alınır. Və yaxud da 15, 22 gəlsəm, yenə də böyük ədəd alınır. Elə yəni burada ən qısa yol 22 alınacaq. Bu oldu 6. Sonra baxaq 7-yə. 7-də verib ki, qrafda dövrələrin sayını müəyyənləşdirin. Dövrə bilirik ki, qapalı yola deyilir. Yəni bir təpədən çıxıb, əgər həmin təpəyə geri qayıda biliriksə, bu dövrədir. Məsəl üçün bir nümunə ilə göstərək. A təpəsindən D-yə, D-dən B-yə və B-dən yenidən A-ya qayıdıramsa, yəni təpədən çıxıb özünə geri qayıtdım. Bu artıq dövrə adlanır. Yəni qapalı yoldur. Bir növ biz buna fiqur kimi də baxa bilərik. Məsəl üçün burada üçbucaq əmələ gəlir və yaxud kvadrat, yəni bir çoxbucaqlı yaranırsa, deməli burada dövrə var. Burada deməli olur birinci dövrə A, D, B, A. Bu biri. Sonra A, F, D, A. A, F, D, A. Bu üçbucaq, yəni 2. Sonra A, F, D, B, A. Belə də getmək olar da. A-dan F-ə, sonra D-yə, sonra B-yə, sonra A-ya. Belə də bir fiqur yaratmaq olar. A, F, D, B, A. Daha sonra A, Y, S yazacaq bir-bir. A, Y, sonra S-yə gələrik. Daha sonra F-ə, sonra D-yə, sonra da yenidən A-ya qayıdarıq. Bu digəri. Sonra baxıram ki, A-dan B-yə getmək olar. A, B, sonra D, sonra D-dən getmək olar F-ə, F, S, Y, A. F, C, Y, A. Bu digəri. Sonra A, F, C, Y. Bu da digəri. A, F, A'dan F'ə, sonra C'yə, sonra Y'yə, sonra yenə A'ya. Bu da bir digəri. Deməli 3, bu da 3. Elədi 6 dənə. 7-də olur deməli Y bəndi. A təpəsindən F təpəsinə D-dən keçməyən müxtəlif yolların sayını tapın. D-dən keçməyən deyirsə, D-yə gələn yolları bağlayırıq. Bir də D-dən çıxan yolları bağlayırıq. D-dən çıxan yol biri budur. Biri bu, biri də C-yə gəlir. Vəssalam. Bundan sonra artıq yəni tapmaq rahatdır. Birinci təpədən çıxan tillərin üstünə 1 yazırıq. B-yə bir yol gəldiyi üçün özündən də çıxan tillərin üstünə 1 yazırıq. Daha sonra deməli C-yə 1 gəldiyi üçün özündən çıxan tillərin üstünə 1 yazırıq. Y-yə gəlir deməli 1, 2, 3. 3 til gəlirsə 3 də çıxır. Deməli F-ə gəlir. Biz A-dan F-ə tapmalıyıq. Onda G-yə deməli gəlir 1 til, 1 də çıxacaq. 3, 1, 4, o da 1, 5, 8-də olur. Deməli A bəndi. 9-da verib ki, proqram yalnız 2-yə vurma, bir də 3% çıxma əməllərini yerinə yetirir. 7 ədədindən 20 ədədini almaq üçün proqram ən azı neçə əmr yerinə yetirməlidir? 7 ədədindən 20-ni almalıyıq. Deməli, ya 2-yə vura bilir, ya da 3 çıxa bilir. İndi biz belə baxaq ki, 7-dən əgər 3 çıxsam, 4 alacam. 2-yə vursam, amma 7-ni 14 alacam. Hələ ki 14 20-yə yaxındır deyə bu tərəfə baxıram. 14-dən deməli 14-ü 2-yə vursam 28 alacam. 28-dən amma 20-ni almaq üçün gərək 3 çıxım, heç onda da 20 olmur. Təzədən bir də 2-yə vurub neçəsə çıxmaq lazımdır. Proses uzanır. Bizə ən azı deyir deyə buranı hələ ki saxlayıram. 14-dən indi 3 çıxsam 11 alıram. 11-i 2-yə vursam alıram 22.
Amma 22-dən də təzədən 3 çıxıb, yenə 2-yə vur, yenə də proses uzanır. Hələ ki keçirəm bu tərəfə onda. Deməli 4-ü 2-yə vursam 8 alıram, 3 çıxsam 1 alıram. Və 1-i 2-yə vurmaq, yəni çox uzun gedəcək. Bir dəfə 2, 2-ni 2-yə vursam 4, 4-ü 2-yə vursam 8, hələ heç yəni 20-yə çatmamışam, nə qədər uzanıb proses. Ona görə bu tərəfdən davam edirəm hələ ki. 8-i 2-yə vursam 16, amma 3 çıxsam 5 alıram. Deməli, belə baxanda 16-nı 2-yə vursam 32 alıram. Bu uzadacaq yenə. Ona görə 5 ilə hələ ki davam edirəm. 5-i də 2-yə vursam 10 eləyir və 20-yə çatmaq asan da olur. Onu bir də 2-yə vursam elə 20 ala bilirəm. Və belə baxanda elə məncə ən qısa yol bu olacaq. 1, 2, 3, 4, 5 dənə əmr yerinə yetirdi. Elə ən az variant olan da budur. Yəni bundan da az variant olsa yenə yoxlamağa dəyərdi. Amma yoxdursa elə cavab budur. Sonra baxırıq ki, çəkili qrafda A təpəsindən K təpəsinə gedən ən qısa yolu soruşur. Deməli, burada da yenə də ən az belə deyək də, til çıxan ədədlərə baxırıq ki, hansı tillərin üstündə kiçik ədədlər var. Məsəl üçün, A-dan D-yə yol var, C-yə yol var, B-yə. Bəli, A-dan B-yə 6 gəlir, ən kiçik budur. Bir də A-dan D-yə 7 gəlir, bu ikisini nəzərində saxlayıram. Hələ ki 12-ni, yəni unuduram. 7-nin üstünə 4 gələ bilərəm. Yəni çünki ondan sonra ən qısa 4 gələ bilər. 6-nın üstünə isə 7 gələ bilərəm. Təbii ki, bu 13 eləyir, bu isə 11 eləyir. Bu mənə daha münasib gəlir qısa yol üçün. Və 4-ün üstünə də elə 4 gəlsəm, yəni K-ya gedib çatmaq olur. Yəni 15 alınır. Elə ən qısa da burada, yəni onda cavab C variantı, ən qısa yol. Sonra 11-də verilib ki, çəkili qrafda ən uzun dövrənin ölçüsünü müəyyənləşdirin. Burada ən uzun dövrə necə ola bilər? A-dan C-yə getsəm, sonra C-dən Y-yə getsəm, Y-dən D-yə getsəm, D-dən B-yə getsəm, B-dən yenidən A-ya qayıtsam, demək olar bütün yəni təpələrdən keçmiş oluram. Və bu tillərin üstünü toplasaq, 18, sonra deməli C-dən Y-yə 5, Y-dən D-yə 11, D-dən B-yə 14, B-dən də A-ya 6. Bunları toplayanda da alırıq deməli 54. Olur A bəndi 11-də. Qonşuluq matrisinə görə qonşuluq siyahısını müəyyənləşdirin. Yenə baxırıq ki, bu əlaqəli qrafdır. Çünki baş diaqonala nəzərən simmetriya var. Yəni A-dan B-yə yol varsa, B-dən də A-ya yol var. A-dan D-yə yol varsa, D-dən də A-ya yol var. Yəni iki tərəfli yollar var. İndi baxaq. A-dan deməli B-yə, D-yə və Y-yə yol var. A-dan B-yə, D-yə və Y-yə yol var. Və hər birində düz verilib ki, B, D, Y-yə yol gedir. Sonra B-dən isə yol var. A-ya, C-yə və D-yə. Məsələn, bir də F-ə. A, C, D və F. A, C, D, F. Məsəl üçün, burada D-ni verməyiblər. Ona görə bunu çıxıram. A, C, D, F olmalıdır. Qalanları hələ ki qalır. C-dən isə yol var. B-yə və yalnız Y-yə. B-yə və Y-yə. Ona görə bunu çıxıram. C-dən C-yə də yol verib, amma halbuki yoxdur. Bir dənə B-yə və Y-yə yol olmalıdır. Qalır 3 bənd. Sonra D-dən deməli A-ya, B-yə, Y-yə və F-ə. A-ya, B-yə, Y-yə və F-ə. Burada da F verməli idi, amma verilməyib. Deməli, A, B-yə, F, hələ ki, digərləri yenə qalır. Y-dən yol var deməli, A-ya, C-yə və D-yə. Y-dən A-ya, C-yə və D-yə. A, C, D. Amma burada əlavə B-ni də verib. Ona görə bu bənddə çıxırıq. F-dən isə yol var B-yə və D-yə. F-dən isə deməli, deməli onda bütün variantları çıxdısa, elə bir dənə bu qalır A bəndi. Bəli, bu da doğrudur. F-dən B-yə və D-yə yol var. Bu belə. Daha sonra bu neçə idi? 12. Keçirik növbətiyə.
13-də verilib ki, A təpəsindən İ təpəsinə gedən müxtəlif yolların sayını müəyyənləşdirin. Deməli, bir dəqiqə 11, 12, düz baxdıqmı? Aha. Bu 13-dür. A təpəsindən İ təpəsinə gedən müxtəlif yolların sayını müəyyənləşdirin. Bildiyimiz qayda ilə birinci yəni til çıxan təpələrin üstünə, tillərin üstünə 1 yazırıq. B-yə bir til gəlibsə, özündən çıxana da 1 yazırıq. C-yə bir gəlibsə, 1 də çıxır elə. D-yə bir til gəlibsə, 1 til də çıxır. Sonra Y-yə gələnlərə baxırıq. 3 dənə til gəlir. Üstündəki ədədləri toplayanda elə 3 alınır. Özündən çıxan tillərə də 3 yazırıq. F-ə gələn tillərin üstünü toplasaq 4 alırıq. Özündən çıxan tilə də 4 yazırıq. H-a gələn tillərin üstünü toplasaq 7 alırıq. Özündən çıxan tillərə də 7 yazırıq. Göyə gələn tillərin üstünü toplasaq 11 eləyir. Özündən çıxana da 11 yazsaq. Sonda İ-yə gələnləri toplayanda alınır 18. 13-də eləyir Y bəndi. 14-də verib ki, prototip model münasibətini əks etdirmir. Robot və robotun quruluş sxemi, bəli, ola bilər. Burada artıq prototip orijinal model robotdur. Onun məntiqi quruluş sxemi də onun modelidir. Məktəb və məktəbin şəkli, bəli, bu da ola bilər. Bu orijinaldır, bu da onun modelidir. Avtomobil və avtomobilin texniki təlimat kitabçası, bu da ola bilər. Bəli, onun modelidir. Kompüterin prosesoru və yaddaş qurulusu bu artıq prototip model deyil. Bir kompüterdir, orijinal olan obyekt. Amma burada isə onun qurğularını verir, prosesor və yaddaş qurulusu. Axı həmin o obyektin modeli deyil, onun sadəcə hissələridir bu. Bina və onun planı, bəli, bu da yəni prototip model olacaq. Riyazi modeldir. Obyektin ölçülərinin dəqiqliklə əks etdirən hər hansı xam maldan hazırlanan, yəni bu belə bir təklif yoxdur. Obyektin strukturunu sxematik olaraq, sxematik yox, bu artıq informasiya modeli, yəni daha doğrusu şəkil üzərində də ola bilər. Obyektin parametrlərini ədədlərlə tam dəqiq əks etdirən cədvəl şəklində, axı cədvəl deyil, riyazi model istəyir. Obyektin elementləri arasında əlaqəni tənliklər şəklində ifadə edən model. Bəli, ola bilər riyazi modelə nümunə kimi ki, yəni tənliklə ifadə etsəm, riyazi model olar. Obyektin davranışını statistik verilənlərə görə diaqram şəklində. Diaqram da riyazi model sayılmır. O da informasiya modelinin növüdür, amma riyazi model deyil. Məsəl üçün, cədvəl də informasiya modelidir, amma riyazi sayılmır. Riyazi ancaq düstur, nə bilim, sonra hər hansı bir tənlik formada verilən model sayıla bilər. Obyektlər arasında əlaqə nə zaman ağac informasiya modeli ilə ifadə olunur? Deməli, obyektlər arasındakı əlaqə iyerarxik struktura malik olduqda. Bəli, elə doğru variant budur. Ağac modelində bilirik ki, təpələr bir-biri ilə iyerarxik formada əlaqələndir. İyerarxiya şaxələnmədir. Yəni, bir istiqamətli formada, bax bu formada əgər əlaqə gedirsə, buna iyerarxiya deyilir. Verilənlər arasında əlaqə tabeçilik strukturuna malik olmayan deyil bütün hallarda. Əksinə ilə tabeçilik strukturuna malik olan hallarda deyiləcəkdir. İki obyekt arasında birdən çox əlaqə olduqda, xeyr, iki obyekt arasında elə bir dənə əlaqə olur. Bu da səhvdir. Əlaqələrin sayı obyektlərin sayına bərabər olduqda, heç bir obyektlə əlaqəsi olmayan obyekt olduqda və s. Bunlar artıq səhv fikirlərdir. Sonra verib ki, şagirdin çantasında hərəsindən 3 rəngdə qara, qırmızı və göy rəngdə olmaqla qələmi, karandaşı və xətkeşi var. Şagird bu ləvazimatlardan fərqli rənglərdə və hərəsindən bir ədəd olmaqla neçə üsulla seçə bilər? Bunu da yenə ağac modeli qurmaqla, belə deyək, tapmaq olar. Əgər, belə deyək də, qara rəngdə tutaq ki, qələm götürsün. Qara rəngdə qələm götürübsən, bu ya qırmızı rəngdə deməli nə götürə bilər? Ya karandaş götürə bilər, ya da qırmızı rəngdə xətkeş götürə bilər. Çünki verib ki, hərəsindən bir dənə olmaqla fərqli rənglərdə, məsəl üçün, qara qələm götürübsə, qırmızı karandaş götürə bilər. Hərəsindən bir dənə və fərqli rənglərdə. İndi qara qələm, qırmızı karandaş götürübsə,
Ya göy deməli karandaş yox artıq. Karandaş seçib sonda xəttkeş götürə bilər. Hərəsindən fərqli-fərqli. Göy xəttkeş götürə bilər. Ya qara qələm, qırmızı xəttkeş götürübsə, onda göy karandaş götürə bilər. Neçə dənə variant oldu? Yəni hələ ki qara qələm götürəndə. 1, 2 variant. 2 variant belədirsə, burada 3 dənə verib axı. 2-ni 3-ə vuruq. Niyə? Çünki növbəti dəfə qara məsəl üçün qələm əvəzinə karandaş götürsəm, yenə eyni vəziyyət alınır. Qara karandaş da götürəndə onda ya qırmızı deməli qələm götürə bilərəm, ya qırmızı xəttkeş götürə bilərəm. Ya deməli qara karandaş, qırmızı qələm götürmüşəmsə, göy xəttkeş götürərəm. Ya qara karandaş, qırmızı xəttkeş götürmüşəmsə, göy deməli qələm götürə bilərəm. Yenə 2 variant olur. Yəni o biri üçün yazanda yenə 2 alınacaq. 3 dənə 2 alınacaq. Yəni 6 dənə üsulla seçmək olar. Bu belə 18-də baxaq. Deyir, doğru ifadələri müəyyənləşdirin. Bütün ağaclar, deməli, qraf hesab olunur. Bəli, doğrudur ki, bütün ağaclar qrafdır. Əlaqəsiz deməli, qrafda dövrə ola bilməz. Bu səhv fikirdir. Nəyə görə yəni olmasın ki? Bunu çıxırıq. Əlaqəsiz qraf məsəl üçün belə deyək də, belə bir qrafdır. Tutaq ki, B, B-dən C-yə, sonra da A-ya yol olsun. Əlaqəsiz qrafdır, amma yəni dövrə var. Ağacda təpələrin sayı tillərin sayına bərabər ola bilər. Buna da baxaq. Məsəl üçün, A-dan B-yə, sonra C-yə, sonra D-yə, sonra da A-ya yol çəksən, bəli, ola bilər. Təpələrin sayı da 4-dür, tillərin sayı da 4-dür. Yəni, bu da səhv. Deməli, doğru ifadələri istəyir bizdən. Ağacda deyir, qrafda yox, üzr istəyirəm. Ağacda deyirsə, onda bərabər ola bilməz. Çünki ağacda ən azı yuxarıda bir dənə kök bir təpə olur və ondan bu formada təpələr şaxələnir. Məsələn, burada götürək neçə dənə təpə? 3 dənə təpə varsa 2 dənə til alır. Və yaxud da neçə dənə təpə var? 1, 2, 3, 4, 5 dənə təpə varsa 4 dənə til yaranır. Yəni tillərin sayı n-1 ilə. N təpə varsa n-1 də til olur burada. Yəni ağacda bu düzgün deyil. Ona görə 3-ü də çıxdı. Qrafda təpələrin sayı tillərin sayına bərabər ola bilər. Hə, qrafda ola bilər. Mən çaşdım, ağacda oxudum. Ancaq qrafda bəli olar. Məsəl üçün, bu formada bir qraf çəkmişdim bayaq. Burada ola bilər təpə ilə tillərin sayı. 4 düzdür. 1, 4. Bunda belə çıxır ki, bu variantdır. Ağac dövrəsiz əlaqəli qrafdır. Bəli, dövrəsi yoxdur. Çünki burada iyerarxik formada əlaqələnmə gedir deyə bir təpə o birilərlə birləşmir. Yəni heç cürə bir təpədən çıxıb o birinə geri qayıtmaq olmur və əlaqəli qrafdır, doğrudur. 1, 4, 5. Deməli olur B bəndi. Qonşuluq matrisinə əsasən A təpəsindən Y təpəsinə neçə müxtəlif yol olduğunu müəyyənləşdirin. Hər təpədən ən çoxu bir dəfə keçmək olar. Burada biz qraf qurmalıyıq ki, A-dan Y-yə gedən müxtəlif yolları sayaq. Belə ki, baxıram, A-dan B-yə yol var, bir də C-yə yol var. Deməli, B-dən A-ya yol çəkilib, sonra B-dən D-yə yol var, sonra Y-yə yol var, sonra C-dən A-ya çəkilib, C-dən D-yə yol var, belə çəkək. C-dən Y-yə yol var. Əlavə olaraq D-dən B-yə yol var. Sonra C-yə çəkilib. Bir də F-ə yol var. F də olsun burada. Y-dən də deməli C-yə, B-yə çəkilib. Bir də əlavə F-ə yol var. Qrafda kəsişmə ola bilər. Yəni problem deyil. Sadəcə onları nəzərə almalıyıq o yolları. Bizə deyir ki, A təpəsindən Y təpəsinə deməli, neçə müxtəlif yolla getmək olar? Bu əlaqəli qrafdır deyə biz burada o bir üsulu ilə yaza bilmərik. Gərək bir-bir, yəni belə sayıb baxaq görək neçə dənə yol var. Baxaq, A, B, Y yolu, ən qısa yol elə. A, B, Y, biri bu. Daha sonra A, B, D-yə gedə bilərəm sonra. Yəni B-dən bir Y-yə yol gedir, bir də D-yə gedir. D ilə baxım görək.
D-dən də ya F ilə keçmək olar, ya da elə C ilə getmək olar. Deməli, D-dən C-yə getsəm, C-dən də Y-yə yol varmı? C-dən F-ə çəkmişəm mən, amma əslində C-dən Y-yə yol var. Burada bir dəqiqə. Yox, düz çəkmişəm. Y-dən əlavə F-ə də yol var. Yəni, bunlar ayrı-ayrı yollardır. Bəli, deməli, A-dan B-yə, sonra D-yə, sonra C-yə, sonra Y-yə. Bu iki. Sonra A, B, D, D-dən sonra F-ə gəlmək olar. C-dən əlavə F-ə də yol gedir. F, sonra Y gedə bilərəm. F, daha sonra Y. Bu üç. Sonra A-dan C-yə getsəm, yəni B-ni tutaq ki, çıxartdım. İndi C ilə davam edirəm. C-dən birbaşa Y-yə getmək olur. Bu biri. Sonra C-dən Y-dən əlavə, yəni C-dən D-yə də getmək olur. Onda A, C, D və D-dən də ya B-yə, ya F-ə gələcəm. Birinci B ilə götürüm. A, C, D, B, Y. Bu biri. Sonra A, C, D, D-dən B-yə əlavə F-ə də yol gedir. F sonra Y-yə götürə bilərəm. Görək neçə dənə oldu. 1, 2, 3, 4, 5, 6 dənə. Elə məncə bu qədərdir. Çünki hər birindən çıxan tillərə baxdıq. Bunu belə, yəni belə qarışıq gəlirsə, belə də yazmaq olar. Məsəl üçün, A-dan nəyə yol var? B-yə yol var, ağac modeliyinə. C-yə yol var. Baxırıq ki, məsəl üçün, B-dən neçə til çıxır? Y, bir də D. B-dən yazıram. Y, bir də D. Sonra baxıram, D-dən neçə yol çıxır? F və C. D-dən F və C. Sonra F-dən də C-yə, Y-yə yol gəlir. C-dən də Y-yə yol gəlir. Deməli, Y-yə bu iki yolla çıxdı. Sonra A, B, Y gəldimsə, bunu qutardım, onsuz Y-yə çıxdıq. Sonra C-yə baxıram. C-dən məsəl üçün nəyə yol var? Y-yə yol gedə bilər. Sonra gedə bilər D-yə, bir də F-ə. Yenə D-dən gələ bilərəm deməli. B-yə, bir də C-yə, B-dən də Y-yə getmək olur, C-dən də Y-yə. Əgər A, C, F-i seçsəm, onda F-dən də bircə dənə Y-yə yol gedəcək. Deməli, 1, 2, 3, 4, 5, 6 yol. Yenə də 6 alır, yəni. Çəkim matrisinə əsasən qraf haqqında doğru ifadələri müəyyənləşdirin. Əlaqəli qrafdır. Bəli, baxan kimi görünür. Çünki baş diaqonala nəzərən simmetriya var. Baxaq, A-dan B-yə 12-dir, B-dən də A-ya 12-dir. A-dan D-yə 7-dir, D-dən də A-ya 7-dir. Yəni, əlaqəli qrafdır. Bir doğrudur. Yönəldilmiş qrafda onda səhv olacaq da. Qrafda Y təpəsi D və F təpələrinə tillə birləşir. Baxaq. Deməli, Y-dən D-yə yol yoxdur, heç F-ə də yol yoxdur. Onda 3 də səhvdir. Qrafda yalqız təpə var. Yalqız təpə heç bir təpə ilə əlaqəsi olmayan təpədir. Məsəl üçün, belə bir qraf çəkmişik. Bu qrafda F özünə ayrıca kənarda durur. Heç bu-birlərlə heç əlaqəsi yoxdur. Onda bu yalqız təpə adlanır. Və belə bir təpə baxıram ki, yoxdur. Ona görə bunu da çıxırıq. Qrafda dövrə var. Yəqin ki, düz olacaq. 1-5 olacaq. Amma yenə də baxaq. Deməli, qrafı çəkib də baxmaq olar. A-dan B-yə yol var. Sonra D-yə yol var. B-dən də heç hələ o birləri kənara qoyaq. B-dən D-yə yol var da, düz deyilmi? Burada bunda bir dənə heç dövrə alınırmı? Qalanları heç çəkməsəydi olar. Bilirik ki, qapalı yol dövrə əmələ gətirir. Deməli, 5 doğrudur. Elə. Olur, 1-5. Qonşuluq matrisinə uyğun olan qrafın əlaqəsiz olması üçün hansı təpələri birləşdirən til olmamalıdır? Əvvəlcə buna uyğun qrafı quraq. Baxıram ki, bu əlaqəlidir, yoxsa elə deyir ki, birləşdirən əlaqəsiz olması üçün. Deməli, əlaqəli qrafdırsa, tillərin istiqamətini qoymuram. A-dan B-yə yol var, sonra C-yə yol var. B-dən deməli A-ya çəkilib, bir də C-yə yol var. C-dən A-ya yol var, B-yə yol var, bir də əlavə D-yə yol var. D-dən C-yə yol var, Y-yə yol var, bir də F-ə yol var.
Y-dən D-yə yol var, bir də F-ə yol var, F-dən də D-yə və Y-yə. Deyir, hansı iki təpəni birləşdirən tili çıxsaq, əlaqəsiz qraf alınır. Bax, bu tili qırsam burada. Avtomatik əlaqə kəsiləcək də burada. Çünki bunları birləşdirən əsas til bax bu hissədir. CD hissəsidir. Deməli olur A bəndi. Verib ki, 1, 3, 5, 10 kiloqramlıq qablarda gavalı, albalı, çiyələk, əncir mürəbbələri saxlanılır. Qabların ikisi dolabda, ikisi isə stolun üstündədir. Məlumdur ki, və s. İndi mühakimələr verib. Biz bunu bilirik ki, cədvəl formasında təqdim edirik. Neçə dənə təpə var? Deməli, o qədər sütun və sətir ayırmalıyıq. Burada 4 dənə meyvə olduğuna görə birincidən əlavə 1, 2, 3, 4. 4 dənə belə sətir ayırdım meyvələr üçün. Deməli, yazırıq bura albalı, sonra çiyələk, albalı, gavalı, sonra çiyələk, sonra əncir. Daha sonra verib 1, 3, 5 bu kütlələrdir qabların. 1, 3, 5, bir də 10. Bir də qeyd olunub ki, ya stolun üstündə ola bilər, ya da dolabda ola bilər. Bir də dolab. Baxaq. Məlumdur ki, deyir, albalı mürəbbəsi dolabda deyil. Albalı dolabda deyilsə, bura bir çıx qoyuruq. Çiyələk mürəbbəsi dolabda 3 kiloqramlıq qabda olan mürəbbənin yanına qoyulub. Deməli, çiyələk mürəbbəsi 3 kiloluq qabla yanaşı dayanıbsa, deməli, çiyələk onda 3 kiloluq qabda deyil. Çiyələk üçün 3 kiloya minus. Bir də yadda saxlayıram ki, çiyələk dolabda, yəni o biri mürəbbə ilə yanaşıdır. Onda çiyələyə dolab üçün plus yazıram. Deyir, əncir mürəbbəsi ən böyük qabdadır. Ən böyük qab da burada 10 kiloluq qabdır. Əncir üçün 10 kiloya plus qoysam və deməli, burada verib ki, ən kiçik qab da stolun üstündədir. Ən kiçik qab da 1 kiloluq qabdır. Bu da stolun üstündədir. Yəni 1 stolun üstündə olacaq. Baxırıq ki, burada dolabda olan deməli çiyələkdir. Bir də çiyələk 3 kiloluq qabla yanaşı dayanıb baxır. Ona görə də 1 kiloluq qabda olan meyvə, yəni stolun üstündə dayanır. Və stolun üstündə dayananda artıq bilirik ki, çiyələk deyil, onda çiyələk də 1 kiloluq olmayacaq. Və çiyələyə 10 kilo üçün də çıx qoyanda, çünki 10 kilonu da əncirə yazmışıq, onda çiyələk belə çıxır ki, 5 kiloluq qabdadır. 5 kiloluq qabda çiyələk, 10 kiloluq qabda əncirdirsə, qalır bir dənə albalı ilə gavalı. Və biz də qeyd eləmişdik ki, albalı dolabda deyil. Bizə də deyir ki, dolabda olan, yəni meyvə 3 kiloluq qabdadır. Onda gavalıya onda 3 kilo qalır ki, o da yəni dolabda olur. Bizə də deyəsən gavalını istəyir. Gavalı qabda harada yerləşir? Hansı qabda? Yəni 3 kiloluq qabda və dolabda. 3 kiloluq qabda və dolabda olur elə A bəndi. 23-də verib ki, turist A məntəqəsindən birbaşa C-yə, oradan birbaşa D-yə getmişdir. Növbəti gün o D məntəqəsindən birbaşa B-yə, oradan F məntəqəsinə getmişdir. Gəlin bura qədər çəkək. Deyir ki, A məntəqəsindən birbaşa C-yə, oradan da birbaşa D-yə getmişdir. D-dən də birbaşa B-yə gedib. Oradan da birbaşa F-ə gedib. F məntəqəsi ilə birbaşa əlaqəsi olan Y məntəqəsindən B və C məntəqəsinə də birbaşa yol var. Bu sxemə uyğun olaraq turist F məntəqəsindən A-ya neçə yolla qayıda bilər? F-dən A-ya qayıtmaq üçün gəlin belə baxaq. F-dən ya B-ilə qayıda bilərəm, ya da Y-ni seçməklə qayıda bilərəm. B-ni seçdimsə əgər F, B, sonra Y-yə gələ bilərəm. Ya Y-yə gələcəm B-dən, ya da D-yə gedəcəm. Əgər Y-yə gəldimsə, C-yə gedəcəm, sonra A-ya. D-yə gəldimsə,
Sonra yəni B-dən D-yə gəldim. Sonra C-yə, sonra A-ya gələ bilərəm. 4 dənə hələ ki, daha doğrusu 2 dənə burada yol oldu qayıtmağa. İndi Y-yə baxıram. Əgər F, Y-ni seçmişəmsə, ya B-yə gedə bilərəm, ya C-yə. Y-dən B-yə getmişəmsə, D, C, A, D, C, A. Bu bir yol. F-dən Y-yə getmişəmsə, F, Y, C, A. F, Y, C, A. 4 dənə olurdu onda. 4 dənə yolla qayıtma olur. Sonra 24-cü sualda verib ki, qrafda A təpəsindən N təpəsinə gedən müxtəlif yolların sayını müəyyən edin. Hər təpədən ən çoxu bir dəfə keçmək olar. Bu da yenə əlaqəli qrafdır. Baxırıq ki, A təpəsindən deməli N-ə birbaşa yol var. Bu biri. Ya belə, ya da yəni əslində belə baxanda ağac kimi yazanda daha rahat tapılır məncə. Yəni A-dan baxıram ki, hansı təpələrə yol çıxır. D-yə yol ola bilər. N-ə yol gedir. Bir də B-yə yol gedir. A-dan N-ə bir yol. Çünki N-ə soruşurdu elə. Bu bir yol. Sonra A-dan D-yə gedib ya B-yə getmək olar, ya C-yə getmək olar. B-yə gedib belə N-ə getmək olar. C-yə gedib amma B-yə sonra N-ə getmək olar. B-yə sonra N-ə. Sonra burada A-dan B-yə getsəm, əgər A-dan B-yə getsəm, N-ə gedə bilərəm. Ya da A-dan B-yə gedib, ya deməli A, B, N seçəcəm. Ya da A-dan deməli B-dən sonra ya D-yə gedə bilərəm, ya da C-yə gedə bilərəm. Əgər A, B, D, C-ni seçsəm, C-dən N-ə yol yoxdur. Bunda bu lazım olmayacaq. Yəni bu yol lazım deyil. Bir dəqiqə. A, B, sonra D-yə gəlsəm, D-dən C-yə, sonra N-ə getmək olmur. Daha doğrusu bunu çıxıram. İndi B, C yolu hələ ki qalsın. A-dan B-yə, sonra C-yə getsəm, sonra D-yə gəlib N-ə də gedə bilməyəcəm. Onda bu yolda çıxacaq. Onda belə çıxır ki, bir dənə A, B, N qalır. Yəni onda 1, 2, 3, 4 dənə yolla da belə çıxır ki, getmək olar. Daha sonra 25-ci sualda Səlimə, Səməd, Elnur və Elmir Bakı Dövlət Universitetində deməli 1, 2, 3 və 4-cü kurslarda təhsil alırlar. Məlumdur ki, Səməd təhsilinin ilk ilində, Elnur isə son ilində deyil. Yenə də burada deməli cədvəl çəkəcəyik bu formada. Neçə nəfərdilər? 4 nəfər. Yazaq bura deməli Səlimə, Səməd. Biraz səliqəsiz görünəcək. Bir, iki, üç, 4 dənə. Deməli, Səlimə, Səməd, Elnur, bir də Elmir. Deməli, 4 dənə də kurs var. 1, 2, 3 və 4-cü kurs. Məlumdur ki, Səməd deyil, ilk ilində, Elnur da son ilində deyil. Səməd deməli ilk ilində deyil, Elnur da son ilində deyil. Elmir universitetdə Elnuru artıq 3 ildir ki, tanıyır. Elmir universitetdə artıq deməli, Elnuru artıq 3 ildir ki, tanıyır. Əgər Elmir, yəni biz deməli burada Elmirə hələ ki minus qoymamışıq. Sadəcə Elnur üçün deməli burada 4-cü kursa minus qoymuşuq. Deməli onda 3 il tanıyırsa, onda Elmir onda 4-cü kurs olar. Elnur da 3-cü kurs olar ki, ən azı yəni 3 il onu tanısın. Çünki ikinci kurs olsa, yəni 3 il tanıya bilməyəcək. Birinci kurs olsa 3 il tanıya bilməyəcək. Və biz də qeyd elədik ki, Elnur 4-cü kurs ola bilməz axı. Onda ki, Elmirə 4-cü kurs qalır, Elnura da 3-cü kurs.
Digərləri üçün 3 və 4-ü onda çıx qoyaq ki, rahatlasın. 1-dən 2 qalır da, onsuz da belə çıxır ki. Biz də qeyd elədik ki, Səməd 1 deyil axı. Onda Səmədə 2 qalır. Səliməyə də 1 qalır. Asan demiş. Bizə soruşur ki, Səlimə neçənci kursda təhsil alır? Birinci kursda. Çəki matrisinə görə yönəldilmiş qrafın A təpəsindən D təpəsinə gedən ən qısa yolunu tapın. Burada belə baxmaq olar ki, A-dan biz D-yə getməliyik. A-dan D-yə birbaşa yol əslində 16-dır. Amma bizə ən qısa yolu soruşur. Baxıram ki, ən qısa necə gedə bilərəm? Ya A-dan B-yə gedəcəm, ya C-yə gedəcəm, ya da Y-yə gedəcəm. Və ən qısa hələ ki 11 görünür də gözümə. Əgər A-dan Y-yə getsəm, Y-dən D-yə gedə bilərəmmi? Bəli, getmək olar. Elə hətta 4 var. 4-də elə qısa yolu tapmaq üçün daha yaxşıdır. 11 götürsəm A-dan Y-yə, sonra üstünə də Y-dən D-yə, yəni 4 gəlsəm 15 alacam. Düşünürəm ki, elə bu olur, amma yenə də baxmaq olar. Məsəl üçün A-dan B-yə tutaq ki 12-dir də. B-dən D-yə də 5-dir. 12 üstə gəl 5 17 alınır. Görürük ki, yəni 15-dən böyük ədəd alınır. Elə birincidən düz gəlmişdik ki, A-dan Y-yə ən qısa 11-i seçdim. Və baxdım ki, Y-dən də D-yə 4 gedir. Heç 4-dən də balaca ədəd yoxdur, yəni burada. Ona görə də elə ən qısa yol 15 alınacaq. Yox, əgər bu sizi çaşdırırsa, qraf çəkib, yəni elə də tapmaq olar. Uyğunluğu müəyyən edin. Kimyəvi birləşmənin formulu statik dinamik verib, əvvəlcə onu da deyim. Statik model deməli zamana görə dəyişməyən modeldir. Yəni zaman amilindən asılı deyil. Dinamik model isə zamana görə dəyişən modeldir. Deməli, burada baxırıq ki, kimyəvi birləşmənin formulu verilir. Kimyəvi birləşmənin formulu statik model ola bilər ki, yəni bu dəyişməz modeldir. Video çəkiliş edən pilotsuz uçan aparat, bu ümumiyyətlə video çəkiliş edən pilotsuz uçan aparat heç birinə uyğun deyil bu. Boruda təzyiqin dəyişməsini hesablayan proqram. Bu dinamik olacaq. Çünki müxtəlif belə deyək də təzyiqin qiymətini əgər dəyişməsini hətta deyirsə, hesablayan bir proqramdırsa, tez-tez müxtəlif qiymətlər ala bilər proqramda. Yəni zamandan asılı olaraq qurulan model fərqli olur. Gün ərzində nisbi rütubətin dəyişikliyini ifadə edən qrafik. Elə dəyişiklik sözündən yenə bilinir ki, dinamikdir. Yəni gün ərzində nisbi rütubət də dəyişir. Məsəl üçün saat 1-də nisbi rütubət budursa, saat 5-də başqa formada ola bilər. Yəni qurulan model hər dəfə dəyişilir. Kitabın mündəricatı amma dəyişmir. Yəni bir saat indi saat 1-də belədirsə, saat 5-də fərqli formada qurulmur. Yəni eyni formada da qalır. 1-ə A-yə, 2-yə S, D olur. Çəkili qrafda bütün dövrələri müəyyən edərək uzunluqları ilə birgə deyir, ifadə eləyin. Baxaq, deməli, biz burada nümunə verib ki, məsəl üçün A, B, C, təzədən A-nı yazmalıyıq. 20-dir. 4, 5, 9, üstə gəldi. 11, 20. Bu formada. Necə yazacağıq? Deməli, elə yazaq birincisindən. A, B, C, A. A-dan B-yə gəlir 4. B-dən C-yə 5. C-dən də A-ya 11. Toplayıb yazırıq 20. Bu qaydada hamısını yazmalıyıq. Burada diqqətli olmaq lazımdır ki, gərək hamısını yazaq. Deməli, A-dan B-yə, sonra C-yə, sonra A-ya gəldi. İndi A-dan daha sonra B-yə gedib. B-dən başqa hara getmək olar? C-də, C-dən də Y-yə getmək olar. Bu yolda götürə bilərik. A, B, C, deməli Y, sonra D, sonra A. Bu da olur yenə dövrə. Bu yolun uzunluğunu tapsaq, A-dan B-yə 4, B-dən C-yə 5, C-dən Y-yə 3, Y-dən D-yə 8, D-dən də A-ya 4. Toplasaq, 8, 8, 16, 20, o da 23. Bir dəqiqə, 9, 9, 8, 17, 4, 21, o da 3, 24 üzr istəyirəm. 24. Yəni, bu qaydada bir-bir tapmalıyım.
Sonra A-dan B-yə, sonra C-yə gəlib D-yə də getmək olar. C-dən Y-yə getmişdim, D-yə də getmək olar. A, B, C, D, A. Belə götürsək, A-dan B-yə 4, B-dən C-yə 5, C-dən deməli D-yə 7, D-dən A-ya da 4. 9, 7, 16, o da 4 eləyir 20. Bu da bir digəri. Daha sonra biz deməli çəkili qrafda bütün dövrələri, yəni imena A-dan olan demir. Daha sonra başqa qısa, məsəl üçün A, D, C, A bunu yazmaq olar. A, D, C, A. A-dan D-yə 4, D-dən C-yə 7, C-dən də A-ya 11, o da eləyir 22. Daha sonra Y, D, S qısalara baxıram indi. Y, D, S. Y-dən D-yə 8. D-dən S-yə 7. Üstə gəldi 3. Bu da alınır 10. Deməli 8. Sonra A-dan C-yə, Y-yə, sonra D-yə də getmək olar. A, S, Y, D. A-dan C-yə 11. C-dən deməli Y-yə 3. Y-dən D-yə 8, sonra D-dən də A-ya, bura bir A da yazaq, D-dən də A-ya 4. Deməli, bu da eləyəcək 14, 8, 22, o da 4, 26. Deməli, baxaq başqa qaldı mı? Sonra ən birincisini yazdıq. A, B, C, A-nı yazdıq. Y, D, C-nin A-nı yazdıq. Deməli, Y, D, C, A. Bunu yazdık mı? Y-dən D-yə 8. Y, D, S, A. Yazmışıq mı? Hə, de buradadır. Y, D, S, A-nı yazmışıq. Sonra A, B, S, A-nı yazmışıq. A, D, S, A-nı yazmışıq. A, B, S, Y, D, A-nı yazmışıq. A, B, S, D, A-nı yazmışıq. Mənə elə gəlir ki, qutardı. Əgər yenə varsa, yəni baxmaq olar. Məncə elə bu qədərdir. Bir-bir yəni dövrələri tapıb yazırıq sadəcə. Qonşuluq matrisinə görə qraf informasiya modeli qurmamızı istəyir. Baxarıq ki, əlaqəli qrafdırmı? Baş diaqonala nəzərən simmetriya olmalıdır. Əgər əlaqəlidirsə, həm də ki, A-dan B yol varsa, B-dən də A-ya var. A-dan C yol varsa, C-dən də A-ya. Belə baxıram ki, əlaqəli gedir. A-dan deməli B-yə yol var, sonra C-yə yol var. Daha sonra bir də D-yə yol var. Hə. B-dən də A-ya çəkilib, sonra B-dən G-yə yol var. Bir də F-ə yol var. C-dən deməli A-ya yol var. Y-yə yol var. C-dən Y-yə yol var. Bir də F-ə yol var. F-ə də yol var. Sonra D-dən deməli A-ya çəkilib. D-dən Y-yə yol var. Burada kəsişmə olur, problem deyil yəni. D-dən Y-yə yol var, bir də F-ə yol var. Y-dən də B-yə yol var, çəkilib. Sonra deməli C-yə yol var, çəkilib. Əlavə bir də D-yə yol var, o da çəkilib. F-dən də deməli B-yə yol var. Daha sonra D-yə yol var. Bir də C-yə bu da çəkilib. G-dən isə heç bir təpə yol yoxdur. Onu ayrı yazılıb. Yalqız təpə olur. Yəni belə tək qalır. Burada kəsişmələr ola bilər. Müxtəlif formada da çəkilə bilər. Yəni hər birində əgər doğru çəkilibsə, yəni tillər onda düz götürüləcək. A təpəsindən D təpəsinə hər təpədən ən çoxu bir dəfə keçməklə gedən bütün müxtəlif yolları ağac informasiya modeli vasitəsilə təsvir elə. A-dan nəyə deyir? Deməli, D-yə. Baxaq. Deməli, A təpəsindən birbaşa ya D-yə gedərəm,
A-dan C-yə getmək olar, bir də B-yə getmək olar. Bizə D-yə lazımdır deyə bu getdi. İndi C-yə gedib, sonra D-yə necə getmək olar? C-dən birbaşa D-yə getmək olar. A-dan C-yə gedib, sonra B-yə gedib, daha sonra da D-yə gedə bilərəm. Əgər A-dan B-yə getmişəmsə, birbaşa D-yə gedə bilərəm, ya da A-dan B-yə, oradan da C-yə, sonra D-yə gedə bilərəm. Formada bir ağac modeli alınacaq. Elə belə də qalır. Bu videoluk bu qədər. Gələn videolarda görüşənədək.